Yanvarın 12-si Salyan rayonu Kürsəngi kəndində Şəhid Həmidov Əmrahın xatirə bulağının açılışı ilə birlikdə Mövludu da keçirildi. İnkişaf TV-nin rəhbəri Nahid Cavanşiroğlu və Dəmir Yumruq Alfa A cəmiyyətinin sədri Əsədova Ülviyə, Sərhəd qoşunlarının mətbuat katibi Pərvanə xanım, hər bölgədən şəhid ailələri, həmi də media işçiləri iştirak etdilər. Salyan rayonu icra nümayəndələri və Kürsəngi kənd orta məktəbin şagirdləri də şəhidin bulaq açılışında yaxından iştirak etdilər. Böyüklerden özür istedim. Ben buradan aile kurmuşam. Ona göre Salyanlar benim için hususi bir doğmalığı var. Allah her birinizden razı olsun. Ben Emrah kardeşimizin anasına, kardeşine bol sabır diliyorum. Ruhu şad olsun. Herkes danıştı, herkes güzel danıştı. Ama ben arzuluyorum ki herkes emelde de bu ailelerin yanında olsunlar. Söze hiç ne verilmiyor. Yani söz boşuna. Bak bugün bu bulak kompleksi Ersey'e gelip kimlerin zehmeti varsa bayağı o hacı qeyd elədi. Fəhləsindən tutmuş pul xərcləyənə qədər herkes Allah razı olsun, haqlarını alan versinler. Ama tarixdə Topal Teymur'un güzel bir sözü var. Topal Teymur deyir ki, at belində dünyanı zəbt eləmək çox asandır. Attan düşüb onu idarə eləmək çətindir. İndi bugün Kürsəngi cəmaatı artık mən düşünürəm ki, bu aileni gözlememelidirler. Emrah'ın anasını gözlememelidirler. Orada ne bileyim bir krant kırılanda gelip onları düzeltmesin vesaire. Artık kent cemaati, kent ictimaiyyeti aktif olmalıdırlar. Esas korumaqdır. Dikmeye hamı dikebilirler. Ve ben ümit edirəm ki sizler bu bulağı koruyacaksınız. Gelecek nesillere ötüreceksiniz Allah'ın kömeliğine. Şehid ailelerine her yerde sözümü çok kısa danışacağım. Çalışıp her yerde hususi dikkat olmalıdır. Bugün görürsünüz artık bu söz şablon söz olur. Ben buraya edirəm. Hamı deyir ki, ana sen bir oğul itirdin, min oğul kazandın. Ama bir problem olanda o min oğuldan hiçbirini tapmalı olmaz. Səhv deyirəm belki. Bitardılar. Ona göre herkes özünü bu insanlara borçlu saymalıdır. Ben bir daha teşekkür ederim. Allah sizden çok çok razı olsun. Sağ olun. Çok sağ olun. Hepsi benim. Ben de size teşekkür ederim. Aha. Məntiqli danışdığı kimi qazilərimiz də bu gün daha ürəklə danışacaqlar. Çünki onlar bizim diri şahidlərimiz və diri şəhidlərimizdir həm də. Mən xahiş edirəm sizlərdən bu mərasimdə iştirak edənlərdən. Gəlin, Əmrah başda olmaqla bütün şəhidlərimizin ruhuna və qazilərimizin sağlığına bir alqış göndərək rica edirəm. Allah korusun sizləri və buyurun qardaş, buyurun. Hörmətli Salyanlılar, dəyərli həmvətənlər, bizlər sizlərlə artıq doğmalaşmışıq. Yəni, uzun illər bu hansı ki bəla, xəstəlik bizləri hər daim belə toplaşmağa imkan vermirdi. Amma bu günlərim bu qardaşımızın belə qəhrəmanlığı, şücaəti bütün kəndi, rayonu və digər rayondan gələn yoldaşları bir araya topladı. Her daim deyirlər, şəhidlər ölmür. Vallahi bu həqiqətdir. Baba, burada görünən her bir Azərbaycan vətəndaşı sübut eləyir, bura gəlişindən sübut eləyir ki, həqiqətən şəhidlər ölmür. Bəzən olur da bir sıravi insan dünyadan köçür, amma ilinə baxırıq 3 nəfər, 5 nəfər, 10 nəfər, o da yaxın, qohum, qonşu belə gedir. Amma şəhidlər, görün, öz əməllərinlə, vətəni qorumağınla, süzayətinlə, qəhrəmanlığınla həm analarının başını ucələdi, həm də bizləri bura analarının, valideynlərinin və digər şəhid analarının ayaqlarına gətirdi. Bugün təkcə buradan yəni Səliyən cəmaatı deyil. Yəni inanın ki, mən Türkiyədən bir dostum gəlir, ona da deyəndə ki, bir şəhid bulağının açılışı var, dedi, mən də getmək istəyirəm. Və Bakıdan başqa yoldaşlar gəlir. Onlar da özlərinə borc bilir. Bəli, hər bir Azərbaycan vətəndaşının borcudur. Çünki bu insanlar canları bahasına. Azərbaycan dövlət himnində belə bir cümlə var. Hüququndan keçən əskər. Baxın, hər bir Azərbaycan vətəndaşının yaşama hüququ var. Amma onlar bu xalqa, millətə onu qurban eləyir ki, bizlər yaşayaq, amma onlar o öz yaşama hüquqlarından keçirlər. Bizə qurban eləyirlər. Övladlarımız böyüsün. Ailələri varsa onu başsız qoyurlar. Amma bizim ailələr başsız qalmasın. Övladları varsa onu atasız qoyurlar. Amma bizim övladlar atasız qalmasın. Və biz bu insanları hər daim anmalıyıq.
yanlarında olmalıyıq. Aileleri, ben bakıram, anamız çok gururlu, yani eğilmez, sınmaz. Dünən anamızla danışanda o insanın sesinden hissedirdim. Ben her bir şehit anasında belə olmağını istəyirəm. Belə görmək istəyirəm. Şehit anaları belə ola bilər. Başqa cür ola bilməz. Çünkü bu övladlar dünyadan getməklə minlərlə insanı sizi sizə borçlu edir. Bakın her yandan bir kəlmə desəz oğlumun kulağının açılışıdır. Vallahi hamı özünə borç biləcək. Ona görə dəyərli anlar, her daim belə gümrah olun, diş durun. Sizin övladınız ölmüyor, sadece məkanını dəyişirdir. Allah Səlyan cəmaatına da can sağlığı versin. Sizler bilirsiniz ki, benim yüreğimdesiniz, əməlinizle, hərəkətinizle her daim siz qazilere, şehitlere ne kadar kıymet vermeyi bazardığını gösteren bir insanlarsınız. Çok sağ olun, minnettarım size. Allah razı olsun. Herkese selam veriyorum. Şehit ailelerin odaların karşısında baş eğerim. Onlar şehit ailelerin karşısında danışma biraz çetindir. Ben çok danışmayacağım, size danışacağım. Bu qələbi tek ordunun qələbəsi değil, bu üç birliğin qələbəsi. Azərbaycan xalqın, ordunun bir de Cənab Ali Başkomandanın birliği. Yani bu birliği olmasaydı biz qalib gələ bilməzdik. Biz 30 ildir ki biz döyüşe girende sübh namazı yıldır. İkimizde. Burada halallaştık. Onu bilər də xidmətdə hətrimizə dəyərik birbirimizi. Sonra döyüşe girdik. Yani Əmrahın Sücayət döyüşdə Sücayət görs. Dəfələrlə döyüşdə Sücayət görsətdi. Danışsam da bitməz. Əmrah şəhid olanda yani 5 gün komada kalmıştı. Biz hemen dəqiqə telefonumuz yok idi ki, əlaqə saxlayaq ki, necədir, biz şəhid bilirdik. Ama 5 gündən sonra şəhid oldu. Əmrah hemen vəziyyətdə kəlmə şəhadətin dedi. Yani kəlmə şəhadətin dedi. Onu canlış biz çıxartdıq döyüşdən. Yani desən də bitməz. Əmrah haqqında nə danışsan, yani bitməz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz şehitler ölmür, şehitleri orduanda ölür. Bir gün yok, her vaxt yad eləmək lazımdır şehitleri. Tek gün yok. Bütün şehitlerimize rahmet eylesin. Ruhların tutar olsun. Teşekkür ederim. Ben Rüfet kardeşimizi xüsusi təqdim eləmək istəyirəm. Rüfet kardeşimiz qazi olmağıyla bir yerdə, eyni zamanda şəhidimiz, 1-ci Qarabağ Savaşı şəhidi Əbülfəddin evladıdır. Və o istən gəlir, köhdən gəlir ki, bu gündə bir qəhrəman kimi o ocaqda yetişdi, qazi oldu. Bütün qazilərimizi Allah qorusu və mən elə sizlər bu tribunanı tərk eləməmiş. Səlyan rayon Qarabağ veteranları və qaziləri, Şəhid Ailələri İctimai Birliyinin sədri bizim qəhrəmanımız Arif müəllimi salamlayıram, Arif müəllimi də dəvət edirəm, xahiş edirəm, buyurun sizi də işləyək və sonra məktəblilərimizi dəvət edəcəm. Siz bildiğiniz kimi 89-cu ildən 87-in əvvəllər 89-cu ildən əvvəl başladılar. Biz onda Alman ediyorduk, yani hərbiçi kimi orada qulluq edirdik. Ulu öndərimiz bir sən unutkanlık olanda her bir şey unutulur. Ama biraz da tarih müəllimlərimiz oturur, üzr istəyirəm onlardan. Yani ki, tarix onlar gözəl bilir. Bizim bu günleri, bugünkü günə, Azərbaycanın bu yerə qalıb çıxması bizim ulu öndərimiz olub. Yani onun koyduğu program olub. Onun kustansı, Ali Başkan İlham Əliyevdir bu günleri onu necə lazım təqdim edir. Bu günleri bu Azərbaycanın bugünkü 44 günlük bizim yarımçıq kalmış o vaxtki döyüş 90-cı ildən, 91-ci ildən 94-də kimi kalmış yarımçıq döyüşümüzü bizim bu gənclərimiz bunların neyinə axır? Bunlar bu günləri məktəb oxudurlar. Məktəb oxudurlar, ordu yarandı. Bu da bugün Azərbaycanın ulu öndərliyin qoyduğu təməl idi. Bu günlərdə qoyulan təməl də şuralla hər birimiz görürük, hiss edirik. Bir şey var. Yaxşı kadrlarımız var, ordumuz var. İnşallah, inşallah gün olsun, inşallah
bütün bizim bayrağımız hansı bir qaharda torpağımıza dağlanmırsa, gün olsun Azərbaycan üç bayrağı, rəngli bayrağımız onları dağılsın. Mən yenə də sizlərə can sağlayacağım, sizlərə öz minnətdarımı bildirirəm. Mən yenə də ana sizə can sağlayacağım, bütün şəhid ananız qarşısında baş əyirəm. Sizlərə can sağlığı deyirəm, ətlərinizi rəhmət eləsin deyirəm. Var olun, sağ olun, Allah qazilərimizə də şəfa versin, Allah qalanlara can sağlığı. Bir də ki, mən istərdim, orduda bir dəqiqə səngərdə olan qardaşlarımız, əskər və zabitlərimiz var. Onlara Allah can sağlığı versin, qollarına qüvvət versin. Hamısı sağ salamat evlərinə qayıtsın, əskər və zabitlərimiz var. Allah onlara can sağlığı versin, prezidentimizə can sağlığı, uzun ömür. Bir istərdim ki, ordumuzu bir yaxşı bir gün alqışlayalım inşallah. Allah onlara can sağlığı versin. Var olun, sağ olun. Çox sağ olun. Çox sağ olun. Bir daha sizlərə təşəkkür edirəm, dəyərli qazilərimiz və mən. Nişanəsi qalmayan bütün şəhidlərin bacısıyam mən. 5-6 bacısı olanların da, muradı gözündə qalanların da, can üstü xəyala qalanların da, bütün şəhidlərin bacısıyam mən. Neçə başsız cayan bədənlərin də, arzusu gözündə gedənlərin də, anası intihar edənlərin də, bütün şəhidlərin bacısıyam mən. Allah mənə nələr çəkdi bəlanı başım, yanağımda cılır açdı göz yaşım, tək cəmrət deyil ki qardaşım, bütün şəhidlərin bacısıyam mən. Bütün şəhidlərin bacısıyam mən şeiri çox təsirli bir şeirdir bu cür. Elə hər birimiz vətəndaş olaraq şəhid ailələrinin, şəhid anasının, şəhid atasının daim yanında olmalıyıq. Onların qayğıları ilə maraqlanmalıyıq. Onlara evlad qayğısı göstərməliyik. Yəni bizim millətin bu böyüklüyü tarixən olub, bu gün də var. Mən bu gün burada şəhidimiz Əmrahın bu anım tədbirində dəyərli dostlarımı gördüm, salamlayıram. Ağ Partiyanın səlahiyyətli nümayəndələri Tural Abbasının adından danışmaq üçün Əhəd Məmmədli, Rüfət Hacıbəyli və digər dostlar. Salamlayıram sizi və rizə edirəm, buyurun. Təşəkkür edirəm. İlk öncə AK Partiya Başkanı Tural Abbasın başsağlığından çatdırıram şəhid ailəsinə üzrlü səbəblərlə iştirak edə bilməyib. Çox danışıb vaxtınızı alan deyirəm. Sadəcə olaraq demək istəyərdim ki, Azərbaycan olaraq, xalq olaraq, kimliyindən asılı olmayaraq hamımızın Tural bəyin bir sözü var. Atamızın borcudur şəhid ailələrinin qulluğunda, xidmətində durmaqda. Yəni ki, biz həmən bax bu şəhidlərin hesabına indi biz alnı açırıq xalq olaraq, millət olaraq və dövlət olaraq da həmişə. Ancaq elə anım tədbirləri yox. Hər gün şəhid analarının qulluğunda olmalıdır. Hər gün qazi şöhrəti qaytaran oğullarımızın, onların yadigərlərinin qulluğunda olmalıdır. Bu dövlət olaraq bizim borcumuzdur. Xalq olaraq bizim borcumuzdur. Şəhidlər yaşayır. Onlar ölmürlər. Bizim müqəddəs kitabımız Quran-ı Kərimdə yazır ki, onlar yaşayırlar. Onlar bizdən də sağdırlar. Və inşallah qismət olan cənnətdə biz onlarla görüşəcəyik. Onların etdiyi qızıl hərflərlə Azərbaycan tarixinə yazıldı. Şəhid atalar da buradadır, şəhid analar da buradadır. Daima Səlyan rayonunda Allah birinci cənab prezidentimizin canı sağ eləsin. Sevinim əlimə də Allah ömür versin. Günləri həmişə də şəhid anaları bilir ki, şəhid ataları da bilir ki, biz həmişə onlara diqqətdəyik. Gün özləri də buradadır, laf deyə də bilərlər. Günləri deputatımız tərəfindən, xidmət müəllim özü də buradadır, həmişə diqqətdədir. Xahiş edirəm ki, gələdə ki, şəhid anaları, ataları başımızın tacıdır. Hər zamanlarında yanında olmağa hazırıq. Hər zaman. Torpaq uğrunda ölən varsa vətəndir. Gətirin mənim müqəddəs bayrağımı. Rəyləri şəhidlərimin canımdan qanından alan bayrağımı. Gətirin mənim müstəqilliyimi. Gətirin mənim azadlığımı. Ey mavi göylərin, al mavi yaşıl. Bacığımın gəlinliyi şəhidimin son ölçüsü. Dalğa dalğa, işıl işıl bayrağım. Sənin dastanını oxudum.
Sənin dastanını yazacağam. Səni salamlamadan söndürüşüm. Yuvasını dağıdacağam. Sənin mənim gözümlə baxmayanın məzarını qazacağam. Mən Əmrah Firavanoğlu Həmidov 1997-ci il yanvarın 13-də Salyan rayonu Kürsən kəndində anadan olmuşam. 2003-cü ildə Kürsən kəndinin Qarabala Maylov adına tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. 2014-cü ildə orta məktəbi bitirmiş, 2015-ci ilin aprel ayında Salyan rayonu hərbi komissarlığından müddətli hərbi xidmətə yollanmışam. Hərbi xidməti dövründə zabit və əskər heyətləri arasında dərin və böyük hörmət qazanmışam. 2016-cı il oktyabr ayında müddətli həqiqi hərbi xidməti başa vurmuşam. 2017-ci ildə vətənə xidmət üçün yenidən müddətdən artıq hərbi qulluqçu kimi xidmətinə davam etməyə başlamışam. 2018-ci ildə Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin gizirlik kursuna daxil olmuşam. Xidməti dövründə bir neçə kurslardan böyük məharətlə və layiqincə keçmiş, öz komandir heyətinin əmrlərini dəqiq yerinə yetirmiş və komandir müavinin vəzifəsinə qədər yüksəlmişəm. 2019-cu ildə aprelin 7-sində ailə həyatı qurmuşam. 2020-ci il sentyabrın 27-sində Azərbaycan Respublikasının Ali Başkomandanı Cənab İlham Əliyevin döyüş əmrinə əsasən başlayan 2-ci Qarabağ müharibəsində Kəlbəcər, Murov yüksəkliyi və ətraf 7 kəndin geri qaytaranmasında qəhrəmancasına döyüşmüş və ağır yaralanmışam. 2020-ci il oktyabr ayının 5-də şəhidlik zirvəsinə yüksəlmişəm. Şəhadətindən sonra Cənab Ali Başkomandanımızın tərəfindən vətən uğrunda Cəbrailin alınması, hərbi xidmətlərə görə vətən müharibəsi iştirakçısı Kəlbəcərin azad olunması Azərbaycanın bayrağı ordeni ilə tərtib edilmişəm. Dağları sıldırım, qayaları sərt, dolandı boynuma, yollar vətənə, canını qurban verdi neçə icid mərd, sulandı qanında yollar vətənə, yollandı döyüşə neçə gənc əskər, dilində qəlbində vətən sevgisi, Qarabağ ordenli şəhidim mənim, fəxri sən vətənin, fəxri sən ilin. Ad qoydun ucaldan uca zirvənə, adını tarixə yazdım, vətəndə keçdim. Könlündə nə azlardım, hansı hazların yarımcı tarma vəxtim, yazılar vəxtə bənim. Dünyasını başına yıxmısən Əmrah, pəryadı göylərə ucalan ana, bağrında göynüyür bir pala dağı. Başının üstündə vətən bayrağı, fəxirlə başı düşdürüb, fəxirlə dayanıb məzər daşında. Əmrah şəhidliyin zirvəsindədir, ünvanını yazıb məzər daşında. Mən sülh fürsətdən istifadə edib anamızdan icazə alıb bir şeir söyləmək istəyirəm. Bu torpağı insan üçün məkan yaradıb Allah. Dağı yer üçün bir dayaq, təkan yaradıb Allah. Zahirimdən baxanda dağ hara, insan hara, insan görərmi dağı çəkilməsə kənara? Hələ ki zirvəsinə dağlar ayaqda imiyib, heç kəsin qarşısında nə də ki başa imiyib. Dağlar külün yuvrasan saatlarla başından, mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görünən tərəfidir vətəni qorumağa, amma yox ixtiyarı. Dağ insan tək həyatda fəal-i muxtar deyil, can qurban eləməkdə küll iftiyar deyil. Canlar fəda etdilər əmrahlar, səməndərlər, adıca bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan, onlar barəsində nələr söyləyir Quran. Ölü demə şəhidə, Quran deyir diridir, əbədi cənnət əhli seyidlərdən biridir. Necə ki yurdunda sipər oldu canı ilə, behişdə tirlənəcək şəhidlərin qanı ilə. Əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyni qana qəltan etdilər, yandırıb xeymələri yerinə yeksan etdilər. Azərbaycan Respublikasının Ali Başkomandanı Cənab İlham Əliyev, bilirsiniz ki, 30 ilə yaxın azadlıqdan məhrum olan torpaqları sülh yolu ilə almaq üçün çox çalışırdı. O istəyirdi ki, onun vətənində analar ağlamasın.
O istəyirdi ki, uşaqlar yetim qalmasın, çünki müharibə heç kəsə xeyir vermiş. Lakin erməni mənfur düşmənləri öz çirkin əməllərindən geri qalmadılar. Tovuz hadisəsini törətdilər. Və bilirsiniz ki, generalımız Polat Həşimov həmin günü Tovuz hadisəsində şəhid oldu. Buna Ali Başkomandan artıq dözə bilmədi. Və xalq da riqqətə gəldi. O xalqına müraciət elədi, əziz xalqım, artıq düşməni susturmağın vaxtıdır. Bəli, xalq 44 gün ərzində dəmir yumruq kimi birləşdi. Dövlət, ordu, xalq birliyi ilə biz qalib gəldik. Torpaqlarımızı işğaldan azad etdik. Və şəhidlərimiz bugün bizə tək Azərbaycan xalqının işğalda qalan torpaqlarını geri qaytarmadı. Onlar Azərbaycan xalqının birliyini qaytardı. Mənim əziz xalqım, gəlin birliyimizi qoruyaqın. Biz analar dünyaya övlad gətirəndə, oğul gətirəndə biz onlara bir söz deyirik. Siz vətən keşiyində durasınız. Anabacıların, qızların namusunu qoruyasınız. Bugün mən istəmirəm ki, mənim xalqım ortalığa söz salsın, kasıb varlı söhbəti. Biz birlikdə güclüyük. Bəli, biz analar bu dünyaya oğul gətiririk, əziyyətlə, zəhmətlə böyüdürük. Ancaq mənim əzizlərim, düşünün. Allah Taala seçir şəhidləri. Allah Taala əgər istəsə, siz dediyiniz kimi deyirləri varlığının balasını aparar. Demək, Allah Taala istəyir ki, zəhmətlə, zülümlə böyüyən balanı aparsın. Çox xahiş edirəm. Bizim bir düşmənimiz var, yalnız ermənidir. Biz öz xalqımızın birliyini qorumalıyıq. Sevgi ilə, məhəbbətlə, hər kəsi bu birliyi qorumağa çağırmalıyıq. Mənim əziz anam, mən bilirəm ki, sən o balanı zülümlə böyütmüsən və bir yaşından Əmrah yetimçiliyi ilə böyüyüb, halal çörək ilə böyüyüb. Bugün biz sizin qarşınızda baş əyirik və bütün Azərbaycan xalqında bilirsiniz ki, regionallarda bu dəqiqə hər regionalda şəhidlərin anım günü keçirilir, doğum günü keçirilir, bulaq açılışları keçirilir. Bir anlıq düşünəyin, bir zamanlar sizi qonşularınız, qohumlarınız tanıyırdı. Ancaq bugün Azərbaycan xalqı bütövlükdə gəlib sizi ziyarət edir. Bu bizim birliyimizdir. Bu birliyi bizə qaytaran şəhidlərimizin ruhu qarşısında biz and içməliyik. Bu birliyi əbədiyyən qoruyacaq. Və Ali Başkomandana təşəkkür edirik ki, xalqın birliyini qaytardı. Ulu Öndər Heydər Əliyev siyasətinin layiqli davamçısı, dünya şöhrətli lider şəxsiyyət, Müzəffər Ali Başkomandan Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin başçılığı ilə əks hücum dəmir yumruq əməliyyatında 44 günlük vətən müharibəsində göstərdiyi igid və cəsurluğa görə şəhidlik zirvəsinə ucaldıqdan sonra Əmrah Həmidovun ailəsinə təltib edilir. Təşəkkür edirəm. Mən bilirəm ki, bizim şəhid analarımıza, atalarımıza mənəvi dayaq lazımdır. Bəli, çünki Ali Başkomandan sağ olsun. Dövlətimiz nə lazımdır? Kömək göstərir. Ancaq mənəvi dayağa ehtiyacları var. Və mən bura Pərvanə xanımı, Sərhəd qoşunlarının mətbuat katibini və İnkişaf TV-nin rəhbəri qazimiz Nahid qardaş da dəvət edirəm. Mən onlarla gəlmişəm. Çox sağ olsunlar ki, eşidən kimi mənimlə bərabər bura gəldilər. Buyurun. Çox sağ olun. Şəhid analarının qarşısında danışmaq çətindir bizim üçün. Mən ən azından hər şeyi görmüşəm. Necə əziyyətləri, çox şükür ki, o əziyyətləri yerdə qalmadı. Qanlarını bizim şəhid anaları elə bir oğullar dünyaya gətirib ki, onların qarşısında baş əyirəm, əllərindən öpürəm, o cür oğullar. Torpaqlarımızı aldı. 92-də şəhid olan şəhidlərimizin, qazilərimizin hər birinin qarşısında baş əyirəm ki, o cür evladlar sizin qanınızı aldı, sizin canınızı vermişdiniz. Onun üçün çalışdı, torpaqlarımızı aldı. Biz torpaqdan yoğrulmuşuq, qanımız da ora tökülüb. O müqəddəsdir bizim üçün, hər birimiz üçün. Qurban olum, analarım sizə. Siz bir oğul itirdiniz, minlərlə qız, evlad qazandınız, qazilərimizi qazandınız, oğullar qazandınız. Mən sizi görürəm, nur üzlü analarım. Sizin qarşısında danışa bilmirəm. Çünki mən gözümü açandan şəhid ailəsində böyümüşəm. Mən nə deyə bilərəm ki, çox sağ olsun Nahid müəllim.
Rübiyə xanım məni bura dəvət elədi. Mən özümə borc bildim. Sizin qarşınızda baş əyirəm. Çox sağ olun ki, belə bir evladlar dünyaya gətirmişsiniz. Allahdan hər birinə rəhmət. Səbir diləyirəm sizə. Çox sağ olun. Mən valla səcə danışmaq istəyirdim ki, heç kim də vaxtını aparmayın. Mümumi Azərbaycanın 30 minə yaxın şəhidi var. Hər bir şəhid anaların qarşında baş əyirəm. Allah qazilərimizə şəfa versinlər. Onlar bizim analar elə övladlar böyütdülər ki, biz 30 il öz torpağımıza həsrətlə baxaraq o torpaqları qaytardılar. Çünki onlar bugünkü gündə vətən yolunda şəhid olublar. Əgər qazilərimiz öz evində, öz bağında onların qolu kəsilmir, onların gözünü itirməyiblər, onlar öz əyəqindən itirməyiblər, bu vətən yolunda itiriblər. Hər zaman hər kəsin borcudur ki, bir vətəndaş olaraq o şəhid ailəsinə diqqət etməlidir, o qazilərimizə. Mən şəhid anaların sizlərin qarşında baş əyirəm, şəhid övladları. Mən öz minnətdarlığımı sizlərə bildirirəm ki, siz belə övladlar böyülürsünüz. Biz Respublikanın ikinci vətən müharibəsinin döyüş zamanı, mən özüm canlı olaraq o döyüşləri çəkərək, o vətən müharibəsini, o insanlarını, o döyüş anlarını çəkərək, reallığını mən xalqımıza çatdırırdık. Amma bunu sizə bildirim ki, bizim Azərbaycan övladlarımız və aç, susuz və müasirədə olaraq və düşməndən, bax, Xocalının qisasını, bilirsiniz, Kəlbəcərinin qisasını, Zəngilanın qisasını, Şuşanın qisasını, bax, bunları aldılar. Mən siz anaların qarşısında baş əyirəm. Allah şəhidlərimizi rəhmət eləsin, Allah qazilərimizə də şəfa versin. Hər zaman onlara biz diqqət etməliyik. Əgər onlara diqqət etməyən insanlar insan deyil. Təşəkkür edirəm, sağ olun. Təşəkkür edirəm sizlərə. Kürsəngi kənd orta məktəbinin şəhidimiz Əmrahın adını daşıyan bir sinifi var, 2-ci C sinifi. Mən həmin sinifin şagirdlərini dəvət edirəm, buyursunlar. Gözüm aydın olsun, Kürsəngi kəndi gəldi qucağına şəhid əfəndi. Sanki bütün dünya nura bələndi, aləmə gür işıq saçacaq Əmrah, millətin yadında qalacaq Əmrah. Gözün aydın olsun ki, Kürsəngi dağı, günəş dəf yayacaq şəhid torbağı. Qəbirlərdə yerini tapacaq, həm də millətin yadında qalacaq. Rəsul gələn ayı. Gözün aydın olsun. Gözün aydın olsun, qəhrəman ana. Həm ata, həm ana. Olubsan ona. Qoydun namədləri yana-yana. Hər səhər üfüqdən baxacaq Əmrah. Millətin yadında qalacaq Əmrah. Gözün aydın olsun əzəl əba, söylə vətən oğlu bu yollarda va, qələbə sevinci duracaq Əmrah, millətin yadında qalacaq Əmrah. Gözün aydın olsun uca millətin, Əmrahla ucalır şanım şöhrətin, ona qiymət verir əziz dövlətin, qəhrəman adını alacaq Əmrah, millətin yadında qalacaq. Qəbirin nurla doldu, ata fiqaban olduğunu fəxr edik. Bizim bu cahan icazı verəcək böyük yaradan. Cənnətdə qonağın olacaq Əmrah, həmişə yanında duracaq Əmrah. Minqətin yadında qalacaq Əmrah, minqətin yadında qalacaq Əmrah. Quranda aya vahşət ölmədin, çağdır Əmrahı, məndən saçmayın, arasan sən, qəm kədər daşıyan ölçüdürüm mən. Allah, and olsun fəxridim ki, Əmrahı yaşayan ölçüdürüm mən. Qorxmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu feryadımı. Bilmirəm sevinəm.
İlham bir güneş de Adem mehribandır. Görüşüne gelmişim, ağlayım susum seni. Dur öpüm kucaklayım, bağrıma basım seni. Görüşüne gelmişim, kalbine su öpeceğim. Getir o silah tutan, ellerinden öpeceğim. Öpeceğim tarih yazan igidliğinden senin. Öpeceğim o müqəddəs şəhidliyindən sənin. Necə gözəl baxırsan gözünə qurban şəhid. Murova doğru gedən izinə qurban şəhid. Sən döyüşdə sanacan qalan qəhrəman oğul. Vətənin qisasını alan qəhrəman oğul. İndi tamam dilinlə yan yanasan, qoşasan. Adın Emrah olsa da özün Bakının Şuşasan. Füzuli Kəlbəcərsən, dayanmışsan dağ kimi. Qələbəsən, zəfərsən, küllü Qarabağ kimi. Görüşünə gəlmişəm, necə gözəl baxırsan. Şəklinə qurban şəhid, elə bil bəy çıxırsan. Allah şəhidlərimizə rəhmət edəsin, qazilərimizə can sağlığı. Şəhid analar qarşınızda baş edin. Şəkərlərlə alıb şəklini, ah çəkib ağlaman şəhid anasın. Dizləri üstünə qoyub belini, seylər tək çağlaman şəhid anasın. Baxırsan gəldiyi cığır aizə, quzu otardığı çəmənə düzə, yaralı köylünü hey üzərizə, dünyanı dağlaman şəhid anasın. Ruhu yıldırımlarda şimşəklərdədir, Qarabağda əsən küləşlərdədir. Həsrətli, ümidli ürəklərdədir son matəm saxlaman şəhid anası. Gözün aydın olsun, kimsən kəndi, gəldi qucağına şəhid əfən. Sən ki bütün dünyanı rab ələndi, aləmə görüşüb səsəcək əmrəq, millətin yadında qalacaq əmrəq. Qarabağ uğrunda döyüşsən oldun, bu el obaya yaraşan oldun, vətən torpağına qarışan oldun, ölmədlik zirvəsini fəhd edib gəldin, əzizcə balanı kürsəndi kəndi, ruhu göylərdədir elmən Əmrahın, haq dərgahından dönməz Əmrahın, əbədi yaşar ölməz Əmrahın, dilində duası ana vətəndi, əzizcə balanı kürsəndi kəndi. Gözün aydın olsun, küsən kəndi, gəldi qucağıma şəhid əfəndi. Sanki bütün dünya nura bələndi, aləmə qürüşüb səsəcək əmrəq, millətin yazıq. Günləri Pakizə anamızın simasında bütün şəhid analarının qarşısında baş əyirəm. Şəhid atalarımızın qarşısında baş əyirəm və rica eləyirəm. Bu mərasimdə iştirak edən dəyərli şəhid anaları, bir zəhmət olmasa, buyurun. Şəhid ataları, sizlərdən xahiş edirəm, buyurun. Tribunaya gəlin. Bu günləri hamı danışmaq istəyirdi, gördünüz. Danışanlar da içim mən qarışıq, odlu alovlu danışırdı. Amma ən çox danışmağa haqqı olan sizlərsiz. Bu haqqı siz qazanmışsınız. Cəsarətli evlad böyütməklə bu vətənə şəhid verməklə və o şəhidlərimizin, o balalar uzun şəhidliyi müqabilində mən analarımızda bir qürur görürəm, atalarımızda bir qürur görürəm. O qüruru sizə bəxş eləyən şəhidlərimizin ruhu bir daha. Şad olsun və bugün Pakizə anamızla bərabər olduz. Mən bütün şəhid analarına Allahdan ömür arzulayıram və hər zaman sizlərin də bir yerdə olmağınızı arzulayıram. Allah sizləri qorusun, maşallah. Analarımız, bilin ki, bütün Azərbaycan sizin qarşınızda baş əyir. Bütün Azərbaycan sizlərə səcdə eləyir. Bütün Azərbaycan insanı sizin hər bir üzün qarşısında borcludur. Bir daha var olun və buyurun, eşitək sizləri, buyurun. Mən elə gəlir ki, elə bizim bu Kürsəngi kəndinin şəhidi Səməndərin anasından ilk çıxışı başlasaq yerinə düşər. Çünki Səməndəri Allah rəhmət eləsin bütün şəhidlərimizlə bir yerdə. Onun şəhidliyindən əlavə onunla mənim xüsusi münasibətim var idi. Allah rəhmət eləsin və buyurun eşləyəna. Çox sağ olun. Bizə söz verdiyiniz üçün.
Mən bütün şəhid analarına səbir diləyirəm. Gəlin, səbirli olun. Bizim şəhidlərimiz bizim başımızı uca elədilər. Alnımızı açıq elədilər, üzümüzü ağ elədilər. Bizim fəxr yerimizi, başımızın tacıdır balamız. Onlarla qürur duyuram, mən şəhidlərlə. Əmim nəvəsi Əmrəhla, oğlum Səməndarla, bütün şəhidlərlə. Onlar canlarından, qanlarından keçdi. 30 ildə işğal olan torpaqlarımızı geri qaytardılar. Biz azad olduq. Bu Azərbaycan ölkəsində alnı açıq, üzü ağ yaşayırıq ki, torpağımız bizə qayıtdı. Mən Pakizə bacıma, öz əmmin gəlini, ona səbir diləyirəm. Bütün şəhid analarına səbir diləyirəm ki, gəlin səbirli olaq. Bizim oğlumuz elə iş gördü ki, elə alnımızı açıq elədi ki, başımıza tac qoydu. Qurur yerimizi, şəhid anaları, həməşə biz başımızı dik tutaq. Oğlumuz elə iş gördü ki, oğlanlarımız, bütün şəhidlərimiz bizi başımızı uca elədi. Azərbaycan torpağımızı bizə qaytardı. Namusumuzu, qiriyyətimizi qorudu. Mən nə deyə bilərəm ki, valla? Mənim oğlum həmişə deyirdi ki, oğul olaram, qayalarda bitərəm. Hamur olub qayalarda bitərəm. Çaşdım. Namur olub qayalarda bitərəm. Həməşə mənim oğlum öz atasının getdiyi yolu getmək istəyirdi. Atası da 92-də müharibədə iştirak edib. Vətən müharibəsində. Qarabağ veterandı atası da Səməndarın. Oğlu da həmən yerə getdi vətənin canın qurban verdi. Şəhid anaları gəlin səbirli olaq. Çox sağ olun. Çox sağ olun. Mən Salyan rayonundan Şəhid Kamranın valideyniyə. Bura dəvət elədiyinizə görə hamınıza təşəkkür edirəm. Mən bu ailəni Əmrahla körpə yaşlarından tanıyıram. Çox zəhmətkeş bir ailə olublar. Anası həm onlara atı olub, həm anı olub. Mən həmişə sözümü başlayanda belə deyirəm. Mən 3000 şəhidin anasıyam. Mən qazilərimin anasıyam. Bugün bizə danışmaq çox çətindir. Amma yenə fəxri duruq ki, bizim belə övladlarımız olub, qəhrəman övladlarımız olub. İnanın ki, çox ağırdı övlad itirmək. Bunu analar, atalar var burada, bilirlər, hiss edirlər. Amma yenə fəxri duruq ki, bu torpaqlarımızı bizə qaytaran o şəhidlərimiz, o qazilərimiz oldu. Biz burada nəyə görə yaşadığımızı heç vaxt unutmamalıyıq. Bəyək xanım, Bülbəyək xanım dedi, varlı kəsib, həqiqətən də o düzdür. Vətənin istəyən kəbun bildirir. Vətən sağdır, bəli. Vətən bizim balalarımızın sayəsində. Bizim balalarımız onu qorumasaydı, vətənimiz də gedəcəkdi. Min şükür ki, bizim qeyriyyətli, namuslu, əqidəyə sahib övladlarımız var. Biz balalarımızla fəxr edirik. Mənim oğlum Füzuli döyüşlərində şəhid oldu. 5-i günü məndən halallıq aldı. Qanlı döyüşə girdilər. 6-sı günü bayrağa bükülmüş, qəbul elədi. Çox ağırdı, amma yenə fəxr edirik. Mənim balamın iki əsgər balası qalıb. Böyük ikinci sinifdə oxuyur. Körpəsiz atasında olduğum bilmir. Çox ağırdı. Mən ona görə deyirəm ki, o varlılar bir gün gəlsinlər bizim evdə, bizim yaşadığımızı görsünlər. Ondan sonra bilsinlər ki, vətən nə deməkdir. Gəlin görün, biz hər gün nələr çəkirik. Övladı ata deyəndə qaçıb şəkil götürür. Atanı şəkildən tanıyır övlad. Atanın nədən ibarət olduğunu bilmir. Çox çətindir. Allah bizlərə səbir versin. Mənfur erməni bilsin ki, bizim torpaqlar bizimdir, onların deyil. Əgər lazım gələrsə, biz şəhid anaları, oğlanlarımızın yolu ilə gedib, onları məhv eləməyə yenə hazırıq. Allah onlara lənət eləsin, balalarımıza qalxan əllər məhv olsun inşallah. Allah ölkəmizin üzərindən bu qara buludu götürsün. Dövlətimiz firavan yaşasın. Ana oğlun hərbiyə göndərəndə fəxrlə, qürurla yenə qarşılasın, sağ salamat. Yenə bizim şəhidimiz olub dünənləri, Allah məkanın cənnət eləsin. Onun da anasına səbir dürürlük. Biz bununla, düzdür, övladla razılaşmaq olmur yoxluğuna. Hər gün qapı açılanda onun gəlişini gözləyirsəm. Çox çətindir. Amma fəxr edirik. Mənim 3000 şəhidim.
qazilərim, sizinlə fəxr edirik biz analar. Allah sizi, məkanınızı cənnət eləsin, qazi balalarım. Burada oturup dayanmışdılar bayaq. Allah onların yaralarını elə mərhəm eləsin ki, o yaraları yaddan çıxsın. Çox sağ olun, amma mən bu yer, bu şeyləri tədbirlərdə istəmirəm. Mən istəyirəm ki, bizdə hər gün biz şəhid anaları yoxlansın. Valla bizim maddiyə heç bir ehtiyacımız yoxdur. Biz mənəvi dayaq istəyirik. Biz istəyirik ki, biz bilək ki, bizi yaddan çıxartmırlar. Deyirlər, şəhidlər ölmür. Onda ölür ki, unudanda. Gəlin nə unudaq, nə də unutduraq. Sizdən çox xahiş edirəm. Şəhidlərimizi unutmayaq. Kimə görə yaşadığımızı unutmayaq. Kimdən, o balalar bizdən ötürü şəhid oldu. Bu körpələrdən ötürü, gələcəyi olsun. Başınıza dönün, biz analar sizə qurban. Gəlin şəhidlərimizi unutmayaq. Onların ziyarət, anaların ziyarət eləyək. Valla bizim buna çox ehtiyacımız var. Çox sağ olun, minnətdaram. Hamınıza sağ olun. Məkanı cənnət olsun şəhidlərimiz. Mən də Səliyan rayon Sərvan kəndi şəhid Cavad İsmailovun xüsusi təyinatlı anasıyam. Bir oğul düşmən çəpəridir. Bizim də evlatlarımız Azərbaycanın bütövlüyü uğrunda cəmləşib bir yerdə vətən yolunda canların qurban veriblər. Bütün şəhid analarının qarşısında, şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Bütün şəhid analarına, atalarına səbir diləyirəm. Qoy bizim gənc nəsillər şəhidlərimizin xatirəsin həmişə əbədi tutsunlar. Onların xatirəsinə böyük ehtiramla yad eləsinlər. Bugün cavanlar, körpələrimiz azad, firavan yaşayırlarsa, biz bunları, mən özüm qarışıq, şəhidlərimizə borcluyuq. Mənim oğlum 4 bacının bir qardaşı idi. 18 il onun varlığına Allaha çox şükür eləmişəm ki, Allah mənə oğul evladı verib. O oğlu da vətənin yolunda, torpaqlar uğrunda mənim oğlum canım verib. Bütün şəhid analarına səbir diləyirəm, qabaqlarında baş əyirəm. Bugün qulağının açılışı olan Əmrahın da ruhu qarşısında baş əyirəm. Bura gəlməyimizi də özümüzə böyük borc bildik, anaya dəstəyə gəldik. Bir şəhidlər ölməz, vətən bölünməz. Bu şuar qoy bizim cavanlarımızın gənc nəsilin dilindən heç bir vaxt düşməsin. Deyir, bayrağa bükülüb dəfn olunanlar şərəflə yaşayıb bayraq altında. Torpağın üstündə at oynatmayın, kişilər yatıb torpağın altında. Çox sağ olun, diqqət edin. Allah bütün şəhidlərimizin məqamın uca, yerin cənnət məkan eləsin. Mən Salyan rayonu Şorsulu kəndinin Əvəz Abbasovun, şəhid Əvəz Abbasovun anasıyam. Mən 19 yaşlı şəhid evladımla fəxr edirəm. Fəxr edirəm ki, evladım 7 yerdən yaralı olmağına baxmayaraq yenə döyüş bölgəsinə qayıdıb, fəxrlə, qəhrəmanlıqla, baş ucalığı ilə şəhid olub. Mən bütün şəhid anaların qarşısına baş əyib, şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazi balalarımızın şəfa, Allahdan şəfa istəyirəm. Sərhəddə duran əskərlərimizə Allah güc qüvvə versin, şəhid analarına səbir versin. Bugünkü gündəki bu bulağın açılışına gəlmişik. Əmrəh balamızın ruhu şad, yeri cənnət məkan olsun. Bütün ailələrə səbir diləyirəm. Əgər şəhidlərimizi kimsə unudursa, əvvəl o insan özün unutmalıdır, sonra şəhidlərimizi. Mən də 4-cü şöbənin 2-ci varlı kəndindən Nəzərov Eminin anasıyam. Mən Əmrahın bugünkü açılışında iştirak etdiyimə görə Əmrahın bugün doğum günüdür. Onu təbrik edirəm. Anasına uzun ömür, can sağlığı arzulayıram, səbir diləyirəm. Bütün şəhidlərə özüm qarışıq, analarına, atalarına, ailələrinə, körpə balalarına səbir diləyirəm. Mənim də balam 6 ildirdi Tovuzda işləyirdi. Onun bu 44 günlük müharibənin nə olduğunu bilməyən iki körpə balaları qalıb. Mən istəyərdim ki, onlar mənə yaxın olsunlar. Yeni ildə getmişəm. Uşaqlar mənimlə. Məni yarı yolun yarısına qədər gətirib yola saldılar. Nə mən onlardan ayrıla bilmədim. Çünki mənim balam, balaları da özü kimi
sevibdiler. Elimden gözümden uzaqdadılar. Benim yanımda olsalar onlar, yakınlığımda olsalar, ben onlarla babamın inanalım onlardan. Babam benimle kenar yaşırdı. 6 ilin ömrü ne olduğunu ölçe bilmirəm. Bütün analara səbir diliyirəm. Özüm qarşım. İlk öncə özümü təqdim edirəm. Melçan rayon şəhidi Ruşan Ağabaliyevim. 18 yaşlı, 1-ci Qarabağ müharibəsində Heyman şəhidi Ruşan Ağabaliyevim. Bugün bura gəlməkdə özümə böyüdüyün şərəf, fəxr hiss edirəm ki, 1-ci Qarabağ müharibəsində şəhid olmuş oğlanlarımızın qanı Böyük Vətən müharibəsinin şəhidləri və qaziləri almışdır. Bütün şəhid analarına səmimi qəlbdən can sağlığı arzu edirəm. Çünki analara bizim ehtiyacımız var. Mənim şəhidimin anası dünyasını dəyişib. Mən bütün analara can sağlığı arzu edirəm. Başınız sağ olsun. Allah sizə səbir versin. Analar nə qədər sağdır, onların şəhid evladları da sağdır. Başımızı uca eləyən şəhidlərimiz, uca məqamımız mübarək olsun. Şəhadətiniz mübarək olsun. Allah hamımıza səbir versin. Bugün torpağımız varsa, bayrağımız ucalırsa, şəhidlərimiz var, olub, yenə olacaq. Bu, bizə bir müqəddəs əmanətdir. İmamlardan, Allahdan, hükmətdən, devlətdən. Allah razı olsun ki, bugün hamımızı bir yerə yığır. Biz şəhidlərə borcluyuq bu həyatı, bu yaşama səbəbimizi. Çünki bizi bugün bir yerdə birləşdirən şəhidlərimizdir. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah sizlərə, bizlərə səbir versin. Çox sağ olun, dəyərli analarımız. Bir daha Allah sizləri var eləsin, əziz analar. Niskilüzə, Ağruzə, Azuzə bütün millətimiz şərikdir, var olası deyirəm və bir salam deyirəm mən, yazarımız Dəniz xanım, rizə edirəm, buyurun. Raziyə xanım da buyursun, Raziyə xanım buyurun və xahiş edirəm, biraz bu meydanı boşaldalım, rizə edirəm. Artıq tədbirimizi yekunlaşdırmağa az qalıb, yekunda da himnimiz səslənəcək. Çox sağ olun, təşəkkür edirəm. Xalqa açıqdır, dəvət heç zaman gözləmirik. Qürur hissi keçirdirik bugün burada iştirak eləməkdən. Və biz Zəfər TV Az Xəbər saytı olaraq 1 il 5 aydır demək olar ki, bölgələrimizin hər birini, haradasa 90%-ni qarış-qarış gəzərək şəhid ailələrimizin, qazilərimizin bacardığımız qədər yanında olmuşuq. Və hər zaman bundan sonra da bir media işçisi olaraq deyirik, hər zaman bir Azərbaycan vətəndaşı olaraq sizlərin yanında olacaq. Bugün bura mənimlə bərabər Şirvan şəhərindən şəhidimiz Royal Məmmədovun atası Misil dayı gəlibdir. Şəhid ailəmizin yanında olmaq üçün. Xəyal Xeyriyyə Cəmiyyətinin rəhbəri Xəyal müəllim buradadır. Raziyə xanım Uğur Yolu TV-nin və Zəfər TV Az Xəbər saytının icraçı direktoru olaraq gəlibdir. Rövşən Ağamaliyevin bacısı İlhamə xanım, milli qəhrəmanımızın. Təşəkkür edirəm hər birinizə gəldiyiniz üçün burada. Onların hər biri bizim başımızın tacıdır. Başınız hər zaman uca olsun. Bütün şəhid analarımıza səslənim ki, başınız hər zaman uca olsun. 7 illik səfərə salırsan ana, o qara gözlərə yaş dola dola. Bilirsən, onsuz da şirindir bala, ağlayıb qəlbimi sındırma ana. O qara gözlərin yaşla dolacaq. Dedim bu sözləri mən ayrılanda, bir zaman oğlunu yola salanda, əllərin qoynunda ağlama ana. Anama deyin ki, çox ağlamasın. Yemək yeyəndə pay saxlamasın, mənim payımı qoyub süfrədə gözləyə gözləyə soyutmasın. Anadır dünyanın nazı neməti, anasız dünyanın nədir ləzzəti, anasız dünyanın olmaz hörməti, odur bu dünyanın ana qiyməti. Siz fəxr eləyin ki, Əmrah kimi bir oğlun anasısınız. Hər anaya qismət olmur qəhrəman oğul böyütmək. Başınız hər zaman ucu olsun, əllərinizdən öpürəm və hər zaman sizlərin yanındayıq. Bu ünvazifin. Çox sağ olun, mən də öz növbəmdə Uğur Yolu TV Az saytının rəhbəri olaraq şəhid analarını, atalarını, yaxınlarını, hər kəsi salamlayıram. Şəhidlərimizin ruhu qarşısında dərin ehtiramla başlayıram. Bəli, ölümün gözünə ölümsüz baxan qəhrəman oğullar,
demir yumruq kimi Ali Başkomandanın ətrafında birləşərək 44 gün ərzində 30 illik həsrətimizə qəhrəman oğullarımız son qoydu. Emrah kimi oğullarımız son qoydu. Hər birimizlə gurur duyuruq. Bizlərin hər birimizin bir vətəndaş olaraq şəhidlərimizin bizlərə əmanət buraxdıqları ailələrinin yanında olmaq, o ailələrə mənəvi dəstək olmaq, bayaq anamızın qeyd elədiyi kimi şəhid ailələrini şükür Allahımıza, dövlətimiz hər şey ilə təmin edir. Biz bugün şəhid analarımızın, ailələrimizin yanında mənəvi dəstək olmalıyıq, hər birimizin borcudur. Qazilərimiz bizə şəhidlərimizin əmanətidir, yarım qalmış ömürlərin əmanətidir. Biz hər birimiz qazilərimizin yanında olmalıyıq. Allah əskərlərimizi qorusun, Allah əskərlərimizə, ordumuza güc qüvvət versin. Bugünkü gündə mən istədim Dəniz xanıma yenə deyirəm, təşəkkür bildirirəm ki, Əmrahın ailəsinə məni dəvət elədi. 44 günlük müharibədə qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Ali Başkomandanın ətrafında dəmir yumruq kimi birləşərək Ali Başkomandanın siyasətini dəstəklədiyi zaman 44 günlük müharibədə öz şirin canından keçən 30 il və bu bizimlə Dəniz xanım qeyd elədi bayaq, İbn İsmailovun da ailəsi gələcəkdi, müəyyən səbəblərdən gələ bilmədi. Məlahət ana da Cəbrail sevdalı bir oğlun anasıdır, 19 yaşında şəhid olub, onun da başsağlığını qəbul eləyəsiz ana. Bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Vətən sağ olsun. Qarabağ Azərbaycandır. Təşəkkür edirəm. Çox sağ olun. Kürsəngi kənd məktəbinin şagirdləri var olsunlar. Bəzi üzürlü səbəblərə görə sinimimiz gələ bilmədi. Biz də bu şəkili sinimimizin adından şəhidimizin anasına təqdim edirik. Vüsal buradadır. Vüsalın əmrləri, Əmrah şəhidimizin əmrləri buyursunlar. Eldən zəmi. Əlbala əmi, buyurun, xahiş edirəm. İlqar dayı, buyurun. Xahiş edirəm, buyurun, gəlin. Ən sonda bizim şəhidimizin əmiləri, dayıları, qardaşı buyursunlar. Onları dəvət edirəm bu tribuniyə, bu səhniyə. Mən də elə bugün burada deyiləm bu əsas səbəbkarların, şəhid balalarımızın, Əmrah balanın, Səməndər balanın. Nəinki deyir, elin o başı, bu başı olmayan Azərbaycanın nə qədər şəhidlər var onların qarşısında, anaların qarşısında, ataların qarşısında baş əyirik. Bir gün burada bu əziyyət çəkən qardaşımızın bunların açılmasına, həsr etməsinə görə təşəkkür edirəm. O cümlədən icra hakiminin heyətlərinə, müəllimlər heyətlərinə, nəinki Agah müəllimə, nəinki bir çöp bu şahid ailələrinə kimlərsə çöp qədər köməkli gelirsə Allah onları var eləsin. Heç vaxt neynəyim necəyim deməsinlər o insanlar, Allah köməkləri olsun. Mən həm öz adımdan, qardaşlarım adından, Pakizənin adından, qardaşım oğlu Vüsalın adından, bazılarının adından, bütün bu kəndə, bu ilə, obya, bundan sonra belə günlər qismət olmasın. Allah tezliklə bu qara buludu bizimkilərin üstündən uzaq eləsin. Gələcək nəsillər bunları görməsinlər. Bu şahid balalar doğrudan da tarix yazdılar. Əsl burada doğrudan qalan qazi qardaşlarımız var. Onlar həqiqətən də oxumamış müəllim kimi. Onlar 44 gündə bu əziyyəti gördülər. Yuxarıda Allah, aşağıda Ali Başkomandanımız olmaqla torpaqlarımızı aldı. Bir yaq doğrudan da o bacı qeyd elədi. Nəinki torpaqın şahidlər buradadır, qazilərimiz buradadır da yəqin ki. Onlar bilir. Nəinki torpaqdan da əvvəl biz həmişə fikirləşmişik. O əsir düşən balalarımız var idi. Bu uşaqlar doğrudan da mən o Əmrah balanın balaca bir evlad idi. Əlində həmişə taxta tapança gəzirdi. Anasına deyirdim ki, ay qola, bunu əlindən bunu al, gina. Bu gözünə batar, ayağına cadına ilişər. Tapança qayırmışdı özü yeşik taxtasından ki, mən erməniləri öldürəcəm. Həqiqətən də onda televizirdə gedirdi. Bu uşaqlar balaca uşaq idi. Mən bunu eşitəndə ki, bu Gəncədə
Doğrudandaki özünden vurul dedim, çadır diyeceğim iki tane elgen taşı. Tek bir kol olmazdı, bir kıç olmazdı, ona da razıydı. Elimde verdim ki diyeceğim ki sen şey, o tahtanı yadımdadır, uşağı balacı vaktiydi. Pakize özü bilir. Ben hemen o dövren geldi, hiç kimin ağlına gelmezdi ki böyle günler olacak. Yine derim Allah üstümüzden uzaklaştırsın bu kara bulutu. Onlar tarih yazdı. Gelecek nesiller bunlar o da okusun. Hiç böyle günlere görmesinler. Emin amanlık arzulayırım. Ben de iş növbede şehit analarımın karşısında baş eğrem. Onların ellerinden öpürüm. Ve Ayca Hekme teşekkür ederim ki şehitlerimizin abidesine böyle bir kulağın açılışına bizi de davet edin. Allah razı olsun Ayca Hekme. Hoş gördük hamdası, hoş gelmişsiniz. Aziz qohum ağrəbələrimiz, kənd sakinləri. Mən fəxr edirəm ki, mənim qardaşım şəhiddir, vətən uğrunda gedib. Onunla biz fəxr edirik, bizim başımıza uzay etdi qardaşım. Fəxr edirik onunla. Artıq biz danışa bilmirəm. Çox sağ olun. Onların girdiği birliği qoruyağım. Çünkü düşman xalqlar görməlidir ki, Azərbaycan xalqının birliği var. Bir tək əldən səs çıxmaz. Əgər el bir olarsa, güclü olarsa, heç bir xain qüvvə bizim ölkəmizə göz sikə bilməz. Bizim birliyimizi əlimizdən ala bilməz. Şəhidlərimizin tökülən qanına ad verirəm, mənim əziz xalqım. Gəlin birliyimizi qoruyaq. Bizim bir düşmənimiz var, o da ermənidir. Biz xalqımıza sevgi verməliyik. Sağ olsun Azərbaycan ölkəsinin Ali Başkomandanı Cənab İlham Əliyev bu xalqın birliyini qaytardı. Tarix yazdı. Şəhidlər öz qanı ilə, Ali Başkomandan da öz vətəni olan sevgisi ilə. Və Azərbaycanın bir anası da var. O da Mehriban xanım. Biz bilirik ki, dövlətimiz Azərbaycan şəhid valideynlərinə, qazilərimizə böyük diqqət yetirir və hər anda tapşırığını verir. Sizin maddi yox, mənəvi dayağa ehtiyacınız var. Biz unutmamalıyıq. Gələcək nəsillər ötürmək üçün unutmamalıyıq bu şəhidlərin tökülən qanını. Gələcək nəsil bilməlidir ki, 44 gün ərzində heç bir ölkədə qalib oğullar olmayıb. Yalnız Azərbaycan xalqının oğulları qalib olub. Hər bir rayonun şəhid analarımız var, qəhrəman övladlarımız var. Buradan demək istəyirəm ki,
sizlerin karşısında baş eğirəm. Qurban olaram analar sizlere. Sizler ne əziyyətlərlə bu evladları büyütmüşsünüz. Mən bir vətən oğlu kimi sizin karşısında baş eğirəm. Bacım sizin karşısında baş eğirəm. Kardeşim sizlerin karşısında. Bugün biz fəxr edirik ki sizin kimi ananla. Belə evlada layla çalmışsan. Eşitmişim ki yetimçiliğinle uşağı büyütmüşsünüz. Atasız büyütmüşsünüz. Bugün biz xüsusi təyinatlığına Azərbaycanın o Şuşaya girəndə onlar öz dırnaqlarına girdi. 30 il biz o torpağa həsrətlə baxaraq onların güclərinin əsasında. Dəmir yumruq nə deməkdir? Dəmir yumruq o idi ki, Cənab Prezidentimiz Ali Başkomandan fərman verəndə, bax bu qardaşlar, bu vətən övladları o dəmir yumruq idi. O dəmir yumruğun əsasında bu torpaqlarımız qayıtdı. Bizim o alnımızda ləkə var idi, xəcalatlımız ləkə. Onları təmizlədilər. Biz sizlərinlə fəxr edirik anacan. Mən çox istəyirəm ki, bir ana olaraq bütün şəhid analara öz fikirləri çatdırardınız. Mən bütün şəhid analarının balasına, eləcə də Əmrahın simasında, bütün şəhidlərin qarşısında baş əyirəm. Fəxr eləyirəm. Bütün şəhidlərlə fəxr eləyirəm ki, onlar bizim namusumuzu, qiriyyətimizi qaytardılar bizə. Bizim adımızı qaytardılar bizə. Bizim alnımızı açıq elədilər. Bizim Azərbaycanımız hər bir ölkədə tanınır. Bax, 44 gün müharibəyə görə hər bir devlətdə tanınırıq. Mən fəxr eləyirəm bütün şəhidlərimizlə. 3000 şəhidimiz var, elə bilirəm. O 3000 şəhid hamısı mənim balamdır. Hamısı ilə də fəxr eləyirəm. Mənim oğlum xüsusi təyinatlı kəşfiyyatçı idi. Bir dənə kanalda baxmışam, kanal deyiləndə Instagramda baxmışam. Deyir, qorxun ermənilər, yaşıma gəlir. Bax, mənim oğlum həmin yaşmadandır, 052-dəndir. Mən fəxr eləyirəm, yenə də oğlumla fəxr eləyirəm. Allah sizi var eləsin. Minnətdaram anacan sizlərə. Çox sağ olun. Qurban olaram sizin. O tərbiyə verən övladına bizlər də bax sizin övladlarının hesabında yaşayırıq. Yəni çünki o müharibənin canlı necə deyirəm şahidi olan bir insanlardan biri mən olmuşam. Mən onların gücləri Allah onları rəhmət eləsin, Allah qazilərimizə də şəfa versin. Amin. Çünki biz Azərbaycanın bütün bölgələrdə oluruq. Kimlərin evində, kimlər şəhid anaların evində də olmuruqsa, ümumi Səlyan rayonunun şəhid analarına səbir versin. Bizim şəhidimizin bacısı da buradadır, qardaşı da buradadır. Mən çox istəyərdim, bugünkü gün onlar üçün ağırdır. Amma çox istəyərdim ki, əziz bacım, çünki bizi düşmənlər də izləyirlər. Həmişə başınızı dik saxlayın, əziz qardaşım, başını dik saxla. Çünki biz, siz o qardaşına fəxr eləyin. Biz o qardaşına necə fəxr eləyiriksə, o dünənə qədər, 44 gün müharibənin gününə qədər o sizin qardaşınız idi. Amma siz düşünməyin ki, təkcə sənin qardaşındır. O ümmi Azərbaycanın, qeyriyyətli oğlanlar sənin qardaşındır. Əziz bacım, həmçə sizə də aiddir. Azərbaycanın qeyriyyətli bacılarımızı, qeyriyyətli analarımız hər zaman sizlərin yanındadır. Allah sizləri var eləsin. Buyurun sizlər də öz fikirlərinizi xalqımıza çatdırın. Mən bir şəhid bacısı olaraq biz doğulduğu gündən onunla fəxr etmişik. Bugünkü günə qədər də fəxr edirik. Onun qarşısında mən qardaşımın qarşısında baş əyirəm. Biz də baş əyirəm. Çünki o mənim qardaşım. O bizim başımızın uca etdi. O təkcə sizin başınızı yox, bu Azərbaycan xalqının başını. Bizlərimizin başını. Çox sağ olsun qardaşım ki, bütün nəslinin başını uca etdi. Allah sizləri var eləsin. Siz də çox sağ olun ki. Borcumuzdur bacım. Borcumuzdur. Çox sağ olun. Əziz qardaşım, sizlərə öz minnətdarlığımızı bildiririk. Allah sizlərə səbir versin. Hər zamanda başınızı dik saxlayın. Əziz qardaşım, çox istəyərdik. Bir qəhrəmanın qardaşısınız. Biz bir xüsusi təyinatlının qardaşı demək bilirsən bir nə deməkdir. Həqiqətən anamız bəyək qeyd elədi. Xüsusi təyinatların, yaşmaların adını çəkəndə ermənilər elə cənab prezidentin sözünü deyən siçan kimi deşik axtarırlar. Çünki onlar ancaq xüsusi təyinatları adını eşidən kimi, çünki onlardan da biri sizin qardaşınızdır. Mən bugün sizlərlə fəxr edirəm. Bu Səlyan cəmatına, Allah bu Səlyan cəmatına səbir versin. O şəhid analara səbir versin. Səlyan qazilərimizə səbir versin. Ümmi şəhid analara Allah səbir versin. Çünki mən bugün bu rayondayamsa, dövlətimizə, xalqımıza çatdırardınız. Birincisi, sizə təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Mən bu iş il ərzində heç bir yerdə söz deməmişəm. Çünki mən bir şəhid qardaşı kimi yox. Bütün şəhidlərin qardaşı kimi. Onlar bizim qardaşımızdır. Mən hələ bu vaxta qədər heç yerdə söz deməmişəm. Mən bu iki il ərzində mən bir dəfə 5 saniyə belə mən gözümü götürüb onun şəklinə baxa bilməmişəm ki, mən nə edə onun haqqında danışım. Evet.
Emre haqqında söz danışmaq üçün gərək oturub bir kitab yazıb danışasan. Mən Emre haqqında heç nə deyə bilmərəm. Onun bütün keçdiyi yollar mənim gözümün qabağına gələndə mən danışa bilmərəm. Mən ona görə öz anama təşəkkür edirəm ki, elə evlat böyüdüb. Allah sizlərə səbir versin. Allah ömür versin sizlərə. Şəhidləri kitablar yox. Bütün mətbuat, bütün dünya Azərbaycanın bu 44 günü qəhrəmanların haqqında danışmalıdır. Çünki o biri, birinci vətən müharibəsinin şəhid anaları inciməsinlər bizdə. Onlar da bizlər üçün əzizdir. Amma bu 44 gündə sizin kimi qardaşlarımızın qanı bu vətənin yolunda o torpaqları bizə qaytarırlar. Biz 30 il o torpaqlara həsrət qaldı. O üç rəngli bayraq bugün Şuşada dalğalanır. O Zəngilanda, Kəlbəcərdə, kimlərin hesabında. Bax, sizin kimi analar elə övlad, sizin kimi qardaşların hesabındadır, əzizlərim. Allah sizləri var eləsin. Buyurun, anacan, buyurun. Mən 44 gün müharibədə yuxumda gördüm Əmrahın şəhid olmağın. O günündə mən özümü dəfn eləmişəm. Bax, o da şəkilimdə. Oğlumla dəfn olub. Mən o gündən özümü dəfn eləmişəm Əmrahına. Sağ olun. Təşəkkür eləyirəm, əziyyət çəkib gəldi gözə görə. Mən bir vətən eşqi ilə doğulub boya başa çatan bir Azərbaycan övladıyam. Bəli, biz dəmir yumruq adını götürmüşük. Çünki mən bir ulu öndərçiyəm. Bir ulu öndər fanatıyam. Bugün dahi liderin davamçısı Cənab İlham Əliyevin dəmir yumruq sözü bizim simvolumuzdur. Biz dəmir yumruq sözü birlik deməkdir. Biz birlikdə güclüyük. Gəlin hər an birlikdə şəhid analarımızın yanında olaq. Gəlin birlikdə əlil qazilərimizin yanında olaq. Bəyək qardaşım danışdı, kövrəldi. Mən bu ailədə üçüncü səfərdir mən bu ailədiyəm. Bu ailənin bütün sirrini bilirəm. Çox sağ ol. Və mən anama bir sözü deyirəm. Sən elə bir anasan ki, sən elə bir qəhrəman anasan ki, sən bu ölkəyə igid oğul bəxş eləmişsən. Sən bütün Azərbaycanın anasısın. Bəli, bir yaşından yetimçiliklə böyüyüb bizim Əmrah. O 7 yaşında anasına çörək qazanıb gətirib. Mən onun bütün həyat yolunu bilirəm. Və mənim anam, dövlət başçımız Ali Başkomandan şəhid analarının, şəhid atalarının yanındadır. Mehriban xanım, mən onu Azərbaycan xalqının anası adlandırıram. Çünki həqiqətən şəhid analarına, şəhid atalarına, qazilərə böyük diqqət yetirirlər. Və bizim ölkənin elə bir oğulları, elə bir qızları var ki, bütün dünyanın övladlarından seçilirlər. Biz bugün birliyimizi qazanmışıq şəhidlərin tökülən qanı ilə və bu birliyi unutmamaq üçün dəmir yumruq alfa cəmiyyətini yaratmışıq. Gələcək nəsillərə ötürmək üçün, qoy gələcək nəsil, necə ki bugün biz fəxr eləyirik məktəblərimizin çıxışlarını görəndə, bugün qəbrəstanlığa biz onları gördük ki, məzarlığa necə onlar piyada çıxıblar, özdə yaxın da deyil, dağları aşaraq çıxdılar. Bu vətən sevgisidir, bu şəhidimiz olan sevgidir və biz qürur duyuruq ki, bizim Azərbaycanımızın gələcəyi gözəl əllərdədir. Gəlin, birliyimizi əbədiyən qoruyaq, mənim xalqım. Təşəkkür edirəm. Təşəkkür. Sizlərə də, əziz xanımız, siz də istəyərdik ki, bizim... Mən də minnətdaram sizə, məni belə ailə ilə tanış elədiyinizə görə. Mən qürur hissi ilə deyirəm ki, əllərinizdən öpürəm. Belə bir oğul bəxş eləmişsiniz bizə. Mənə bir qardaş, minlərlə anam mənə qardaş verib. Mən onların forması ilə anam. Mən onların adını daşıyıram. Hərbiçi xanım deyirlər. Mən ona nə deyə bilərəm ki, bu cür anama? Əllərindən öpürəm. Bütün anaların qarşısında baş əyirəm. Qazi qardaşlarımın qarşısında baş əyirəm. Mənim 4 qardaşım deyil. Gör necə milyonlarla qardaş qazanmışam özümə. Necə milyonlarla qəhrəman qardaşlarım var. Onların bacısıyam mən. Sizin bacızam, sizin qızınızam. 4 qız yox, 5 qızınız var indi. Mən də sizin qızınızam. Qeyriyyətinizə qurban olaram. Bugün siz tək deyilsiniz. Allah sizləri var eləsin, hər zamanda sizlərin yanındayım. Bəli, əziz izləyicilərimiz, bugün Ahid Cavanşiroğlu sizinlə idi. Salyan rayonunun Kürsəngli kəndi. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim xəyallarım var. Mənim öz dünyam vardı. Mənim sevdiyim vardı.
şehit oldu. Yerim güzeldi, zeki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. İlahi, askerlerimizi koru. Vatan, vatan sağ olsun. Beni çok değinecek sözlerim vardı, yüreğimde kaldı. Mübarek olsun. Benim bir vatanım var, Azerbaycan'ım. Doğma diyarım. Ana, ben şehit oldum. Sağ olsun vatan.